Siz Chrome File Sistemi. Deməli, bildiyiniz kimi, adi kompüterlərdə necə RAM var, düzdür mü? Cisco'da da RAM var. Cisco avadanlıqlarında RAM var. Random Access Memory, düzdür mü? Bu, elə bil ki, onun temp yaddaşıdır, vremenin yaddaşıdır. Siz o kompüter necə işləyir? Normalda adi kompüterlər necə işləyir? Kompüter düzdür mü? Prosesordur kompüterdə. Sonra RAM'dır, o platalarda, RAM'ın platalarda, düzdür mü? RAM'dır. Joski diskdir, düzdür mü? Məlumatlar, yəni Joski diskdə olur normalda. Kompüteri siz yandıranda, qoşanda istifadə edən zaman bəzi məlumatlar yığılır RAM'a. Bu, vremenin yaddaşı yığılır da, yəni biraz işi tezləşdirmək üçün də arası bir siz girirsiniz, hansısa fayla girirsiniz, nəsədir və browserdan istifadə edirsiniz, arası bir əmək kompüter bu məlumatları artıq hard diskdən yox, RAM'dan artıq götürür, düzdür mü? Ona görə ki, bu məlumatların çoxu, operativ məlumatlar hamısı yüklənir bura. Kompüter artıq bununla əlaqə yaradır. Bu RAM ərdən bir hard diskdən bəzi məlumatları götürür, amma əsas prosesor RAM-la əlaqə yaradır, düzdür mü? RAM onun üçün də, yəni vremenə bir yaddaşdır, işi tezləşdirmək üçündür. Həmən şey də Cisco'dadır. Cisco'da da RAM var, vremenə yaddaş var. RAM deyirlər, düzdür mü? RAM-dan əlavə ən əsas Cisco'da nədir? Bunun flash memorisidir, flash yaddaşıdır. Yəni bu chipdir, mikroskemdir. Bu həmən bu skema, mikroskema, flash-a əməliyyat sistemi yazılır, iOS. Həmən iOS bura yazılır, həmən flash-də. Yəni siz bunu rahatlıqla silib, ona nəsə yazılıb ya silə bilmirsiniz. Yəni bu biraz bunu proşifka eləmək lazım olur da. Bu adi başqa routerlarda proşifka necə edirsiniz siz onu? Həmən onun flash-ın proşifka edirsiniz, düzdür mü? Bu da həmən şeydir. Burada əməliyyat sistemidir. Hazır əməliyyat sistemidir bunun yaddaşında və siz routeru yandıranda həmən əməliyyat sistemi başlayır. Router ya da switch fərqi yoxdur, yəni Cisco cihazı qoşulur bu flash-a, flash-dan başlayır unpack eləməyə, raspakovka eləməyə faylları öz yaddaşına, RAM-ına və NVRAM-a. NVRAM nədir? Mən sizə başa salım. NVRAM konfigurasiyadır. NVRAM-da bu da ayrıca bir yaddaşdır, bu da yaddaşda qalır. Yəni bu öz-özünə RAM kimi, Prezagorski eləyəndə RAM kimi silinmir NVRAM. Bu daimi yaddaşdır. Daimi və bura yazmaq da olur da. Mən sizə deyim də, misal üçün, iOS yüklənən zaman, o iOS, siz router yandırdınız, ya switch-i yandırdınız, qoşdunuz. Həmən switch, ya router, qoşdu bu flash-a, flash-dan raspakovka eləyir öz əməliyyat sistemini. Əməliyyat sistemini raspakovka eləyəndən sonra o konfigurasiyanı axtarır. Ona görə bu əməliyyat sistemi konfigurasiyasızdır. O, həmən əməliyyat sistemi konfigurasiya faylını axtarır və bu yaddaşdan onu götürür, NVRAM-dan götürür. NVRAM-da sizin konfigurasiyadır. Siz nəyə yaddaşa verdiniz, nə nastroykalar elədiniz, onu siz yaddaşa verəndə, həmən onlar NVRAM-da qalır. Flash-də yox, NVRAM-da, NVRAM-ın yaddaşında qalır. Və sistem yüklənir flash-dən, NVRAM-ın konfigurasiyasını götürür və siz, misal üçün, işlədiyiniz zaman nəsə bir komandola yazırsınız, misal, hal-hazırda, hansı komandola yazırsınız, hostname, router IP, ID verdiniz, ad verdiniz, parol qoydunuz, IP-ləri nastroyka elədiniz. Həmən o hal-hazırda yazdığınız məlumatlar RAM-da olur. Hal-hazırda RAM-da olur. Siz yaddaşa verməsəz, router Prezagorski eləsəz, həmən bütün məlumat silinəcək. Ona görə siz yaddaşa verəndən sonra həmən məlumat oturur NVRAM-a. Və siz restart verəndən sonra sistem yüklənir NVRAM-dan və sizin konfigurasiyanı görür. Bax, NVRAM bu yaddaşdır. Yaddaş növləri, bu əsas yaddaş növləri budur. Bundan əlavə, bu daxili yaddaş növləridir, var xarici yaddaş növləri. Bir də görürsən, Cisco ilə nastroyka eləyirlər ki, Cisco konfigurasiyanı NVRAM-dan götürmür, konfigurasiyanı hansısa bir serverdən götürür. TFTP server deyirlər ona. Adətən bu TFTP serveri sizə deyim, adı bir şəbəkədə olan bir serverdir. Daxili şəbəkədə adətən bu olur, qoşulur routera və bütün konfigurasiya faylları bu serverdə olur. Buradan götürür. HTTP-dən də görsün götürə bilər, hansısa bir internet üzərindən qoşulub və s. İnternet üzərindən qoşulub, oradan konfigurasiyanı götürüb yükləyə bilər. Okeymi? Bax, sizdə mən sizə bir şey göstərim. Bax, yəni hazırda biz router-dəyik. Düzdür mü? Router daxil olmuşuq. Görsün, bu, baxa görə burada show flash-ı biz baxa bilərikmi? Tak. Aha. Gördünüz, mən yazdım. Show flash komandası. Flash yaddaşı baxmaq üçün, flash faylına baxmaq üçün.
Göç son barisinde yazılıb. Aprel 2002. Baba görürsünüz. Bu flash file'ın adıdır. Bu file'dır. Bu da onun adıdır. Siz bunu səhərcə günə internetdən perpaşıbqa eləyə bilərsiniz. İnternetdən yükləyirsiniz başqa bir flash'ı. Düzdür, biraz necə deyim, təhlükəli şeydir. Biraz ehtiyatlı olmaq lazım ona. Yəni, bu həmən o file'dır. Adı toponiklərdə də fikir verirsiniz. Oradan da siz internetdən yükləyirsiniz, perpaşıbqa eləyirsiniz. Bunu paraşıbqa eləyirsiniz. Həmən bir şeydir. Fikir verirsiniz. Bunu sadəcə siz flash'ı görürsünüz burada. Size bir bazı komandaları deyim. Startup config. Görürsün burada komandalar var. Show running config. Running config nədir? Bak, bu siz bir neçə nastroka elədiniz. Bir saatda oturmuşsunuz, router nastroka eləyirsiniz. Amma yaddaşa verməmişsiniz. Həmin bu running config deyirlər ona. Hal-hazırda istifadədə olan konfigurasiya. Yəni RAM'da oturur bu. Bu running config'dir. Startup config isə startup config NVRAM'dır. Startup nəyə görə deyir startup config? Bunu siz Cisco'nu qoşanda bu start eləyəndə startup config'i axtarır. Yəni yükləyəndə ardan mən konfigurasiyanı götürürəm. NVRAM'dan götürməliyəm, düzdürmü? Həmin bu konfigurasiya startup konfigurasiya deyirlər. Yəni siz running config'də nəsə nastroka eləsəz, restart eləsəz əlbəttə ki running config yoxa çıxacaq. Startup config'ə yaddaşa versəz, həmin işlədiyiniz məlumatları. Startup config hər dəfə router işə düşəndə bu konfigurasiya yüklənir. Düzdür mü? Ona görə burada bir komanda var. Görürsünüz, copy running config startup config. Bu köhnə sistemlərdə olur. Siz misal üçün oturub nastroka elədiniz nə isə, işi bitirəndən sonra eləyirsiniz copy running config startup config. Artıq running config-i RAM-dakı olan məlumatı atdus flash environment-a. Düzdür mü? Oldu startup config. Bu köhnə sistemlərdə. Yeni sistemlərdə sadəcə yazırsınız write mem. Write mem yazırsınız və o yaddaşa düşür. Write erase yazanda məsələn sistemin environment yaddaşında nə varsa hamısı silinir. Sıfırlanır cihaz. Və misal üçün mən indi burada baxım görüm. Buradan bax görürsüz, bax buradan yoxlayaraq bax bu user modlarda show running görürsüz, run yazdım, götürmədi. Bir dənə n yazdım. Bir dənə bunu yazıram. Görürsüz, baba bu görürsüz. Bu komandanı götürmür user modda. Ona görə mən gəlirəm, ara girirəm, privilege moda gəlirəm. Yazıram enable. Girdim privilege moda. İndi yazıram show running. Gördünüz, avtomatik tabı bastım, çıxdı bu. Running config. Running config-ə girirəm. Bu mənə hal-hazırda göstərir ki, mən bayaq nələr nastroka eləmişəm. Fikir versin, baba bayaq mən nə edirdim? Hostname vermişdim, düzdür mü router-a? Hostname verdim. Ondan sonra bir də burada girəyə baxaq. IP, no IP domain lookup by komandalar yazmışdıq, düzdür mü? Son bir də ya da şurada da bayaq biz qoymuşduq. Yox, burada bir şey yoxdur. Aha, line console-a girmişdik, düzdür mü? Login synchronous yazmışdıq. Görürsünüz. Şifrəni sadəcə silmişəm, yəqin ona görə bu onu göstərmir. Login synchronous vardı. Login-də sözü yazmışdıq. Yəni burada baxaq. Şifrə yoxdur, amma burada görsəm birimizin şifrə. No IP domain lookup yazmışdıq. Aha. Yəni bu biz nastroka elədiyimiz komandalardır. Gördünüzmü? Bayaqdan nastroka elədiyimiz komandalar idi. İndi biz bunu perezagruska versək routera, həmin komandalar yaddaşda qalmayacaq. Bax misal üçün sizə göstərim. Config terminal yazıram. Düzdürmü? Yazıram. Host name R1. Düzdürmü? Verdim host name R1. Ondan sonra girirəm line console 0-a. Düz yazmadım. Aha. Bunu düz yazmadım. Line console 0-a girdim. Yazıram password Cisco 123 login. Düzdür mü? İndi mən belə exit eləyirəm. Bax çıxıramsa burada. Məndən şifrə istəyir də. İstəyəcək. Düzdür mü? Bax şifrə qoydum. Cisco 123. Şifrə qoydum.
Sonra router'ın adını değiştim, düz değil mi? Bunları ama yaddaşa vermedim. Yaddaşa vermedim ve ben ne edirəm? Edirəm, girirəm bura yanına, privilege moda, enable'a. Edirəm, reload. Reload bunu cihazı perzagruzka edir. Basdım reload. Görsün ne deyir? Save configuration. Yəni, mən indi bunu save eləsəm, bu artıq yaddaşa verəcək. Mən save, mən edirəm no. Save eləmirəm də, yəni. Yaddaşa da vermirəm heç bir şey. Edirəm no. Confirm istəyir, hə, confirm basıram. Enter bir də basıram. Cihaz indi Perezagorska gelir. Perezagorska'ya gelir. Siz indi görəcəksiniz, bax burada necə raspakovka olur da, bu proses necə baş verir. Bax burada konsolun bir üstünlüyü olur ki, siz konsolda hər bir şey görürsünüz. Konsol bağlantısı kəsilmir də, yəni siz Perezagorska da verirsiniz cihaza. Bax görürsünüz, bax booting flash, görürsünüz burada yazılır. Booting flash, flash'ın adıdır. Burada Zagorska gelir, yüklənmə gelir flash'dan. Bax görürsünüz, bax bu raspakovkadır. Decompressing, görürsünüz yazılıb, self-decompressing the image. Həmin bu flash-ı o decompressiya eləyir. Decompressiya eləyir, atır artıq o RAM-a atır da, indiki yükləyir də, NVRAM-a RAM-a atır da, yəni. Decompressiya eləyir, açır ki, onu sistem yüklənsin. Görürsünüz, burada yazılıb da, modeli C870, versiya 15.1. Görürsünüz, burada əlaqələri də var, saytları da var və s. Məlumatlar var. Yəni burada bu konsolda siz hər şeyi görə bilirsiniz də, bu yükləmə prosesini görürsünüz. Bunu yüklənəcək, özünə gələcək. Hə, mən sizə indi göstərim. Bəni fikir verin, qoy bu yüklənsin, baxa görək bu nə verir bizə. Hə, görürsünüz, Perezagorska bitdi, mən daha gözləmədim, pauzaya basmışdım. Biraz vaxt lazım oluyor, 1-2 dəqiqə vaxt lazım olur. Görürsünüz, Perezagorska oldu, heç bir şey yaddaşda qalmadı. Görürsünüz, baba, heç bir şey məndə istəmir. Adı da router-dır, artıq R1 deyil. Görürsünüz. Mən indi bir də girək enable eləyək, config terminal. Mən eləyirəm host name R1. Düzdür mü? Bir şey də var. Bax, fikir verin, probella sol versin. Bax, misal üçün host name yazdım, düzdür mü? Mən amma bilmirəm də, yanımda qalmayıb komandalar. Hansı komandalar bura aiddir? Hostname-də hansı onun altında hansı komandalar var? Mən bir dənə belə probel eləyirəm. Sol işarəsi qoyuram bura. Fikir verirsiniz, burada uca elə bir ki, mənə patskaska da elə bir ki, bu mənə sistem mənə deyir ki, bax, burada şey yaz. Adı yaz. Sadəcə ad yaz. Bir görsən, burada çoxlu menyular olur. Fikir verirsiniz. Hostname artıq mən indi vermişəm. Bax, misal üçün, mən girirəm line console 0-a girirəm. Düzdür mü? Mən yazıram burada misal üçün, password sol işarəsi. Görürsün nə deyir? Bu passwordun yəni təhlükəsiz səviyyəsini yəni göstərir də. Bu, sadə passworddır. Düzdür mü? Sadə şifrə qoyursunuz. Bu, biraz güclü gizli şəkildə şifrədir, yəni daha güclüdür, fikir verirsiniz. Line, yəni şifrənin nömrəyi, görsün bu necə mənə? Elbə ki, göstərir də, əlavə məlumat kimi mənə göstərir. Bu, çoxlu komandalar belə eləmək olar. Yəni, siz bilmirsinizsə, hansı komandalar bilirsiniz, amma onun altında yadınızda deyil hansı komandalar var. Bir dənə probel qoyursunuz, sol işarəsi yazırsınız, o sizə patskaska kimi də, elbə ki, sizə əlavə olaraq məlumat verir ki, bu komandalar var onun altında, obri komandalar var onun altında. Cisco 123. Login yazdım. Başa düşdünüz necə? Misal üçün, mən buradan bir dənə exit eləyim. Yazıram line. Yox, yazma, belə eləyirəm. Interface fast ethernet 0. Girdim bura, düzdür mü? İndi bura nə yazarım? Bax, IP yazıram. Sol işarəsi verdim. Görsün nə deyir? Deyir, IP adres yazırsan, DNS yazırsan, DHCP yazırsan, ara girmək istəyəndə, bundan sonra nə nastroka eləmək istəyirsən? Mən misal üçün, IP adres yazmaq istəyirəm bura. Mən artıq bura yazıram adres. Başa düşdünüz. Sonra yəni bir dənə sol verdim. Bu indi deyir ki, aha, IP adresi yaz, DHCP kimi yaz. DHCP sözünü yaz ki, bu IP-ni əllə yazmırsan, DHCP-ni alırsan. Ya da pool yaz, hansı IP-dən hansı IP-yə gedər almaqsın. Yəni görürsünüz, burada sizə variantlar verir. Demək istəyir ki, IP adres komandasının bunlar daxildir. Bunlardan birini seçə bilərsən, yaza bilərsən. Və bu üsulla siz çox şeyi nastroka edə bilərsiniz, siz məcbur deyirsiniz ki, hər şeyi
əzbərləyəsiz. O mümkün də deyil də siz əzbərləyəsiz. Düz deyilmi? Sadəcə mən bunu probel sual işarəsi, aha yadınıza düşdü nə idi burada? Aha bu komandalar var idi burada. Hoppa yığdınız onu bir-bir belə yazırsınız. Başa düşdünüz? Bax o probel sual işarəsi onun üçündür. Bax indi mən burdan çıxdım. Düz deyə komandalar yazdım, hostname verdim, düz deyilmi? Bir də şifrə də qoydum da konsol porta, şifrə qoydum. İndi mən nə edirəm? Burada da exit edirəm. Mən yazıram write mem. Görsən yazır. Building configuration, yəni yaddaşa verdi. Artıq bu bunu yaddaşa verdi və mən indi bunu Perzagorskiyə verəndən sonra bu artıq environment-a oturdu bu mənim nastroykalarım. Artıq mən indi router Perzagorskiyə verəndən sonra həmin nastroykalar qalacaq routerda, environment-da qalacaq. Mən deyirəm reload confirm deyir. Deyirəm bəli, enter basıram. Və cihaz başlayır, gedir Perzagorskiyə. Və salam, Perzagorskiyə bitdi. Görürsünüz, artıq məndən şifrə istəyir. Cisco 123. Görürsünüz, adı da qalıb, router 1. Gördünüz, bunu yaddaşa verdim sadəcə, və salam. Mən yaza bilərəm, write erase. Və bu bütün yaddaşı siləcək. Mən indiyə kimi nə nastroyka eləmişəm, hamısını siləcək sistem. Bu, bu komandadan. Bir də bir komanda var. Görürsünüz, reload in 5 misal üçün. Reload in neçə dəqiqədən bir. Misal üçün, siz konsolla qoşulmamışsınız routera. Misal üçün, siz şeylə qoşulmuşsunuz da. Telnetlə qoşulmuşsunuz. İnternet üzərində. Siz ofisdə deyilsiniz, başqa bir yerdəsiniz. Qoşulmuşsunuz və routerda işləyirsiniz. Axşam üstü də 6-dan sonradır siz rahat routerda bəzi işləri görürsünüz, işləyirsiniz. İnternet üzərindən qoşulmuşsunuz. Amma bir şey nəzərə alın da, siz ola bilsin ki, nəyisə düz yazmayasınız və sizinlə router arasında bağlantı itsin. Normalda o siz nəyisə düz yazmasanız, bağlantı itsə siz işləyə bilməyəcəksiniz. Kimsə mütləq sonra getsin ofisə, əmən routeru Perzagorskiyə eləsin ki, nastroykalar itsin və siz işləyə biləsiniz. Düzdürmü? Bunun qarşısını almaq üçün siz nə edirsiniz? Bu komanda yığırsınız. Deməli girir enable config terminal reload bir dənə sual verəm baxım görüm nə deyir bu. Görürsünüz, belə də bir şey. Burada göstərmir. Reload in, aha. Verir, bir şey vermir. Qaydaq bura, yəqin bunun altındadır. Qobul deyil. Reload. Aha, baxırıq nə verir. Aha, sol işarəsi verdim. Görürsünüz, bu global configuration-da olunmur bu komanda. Bu privilege modda alınır. Reload, görürsünüz, variantlar verir. Bizə nə lazım? In. Reload after a time interval. Tos, neçə dəqiqədən sonra avtomatik bunu Perzagorskiyə elə, mən routera deyirəm. Yazıram in, sonra bir dənə də sual işarəsi verdim. Deyir, vaxtı qeyd elə də. 5, misal üçün, 5 dəqiqə. Görürsünüz, burada dəqiqə də var. Görürsünüz, birinci növbə dəqiqədir. Saat istəyirsinizsə, birinci saatı 2 nöqtə dəqiqə. Amma burada dəqiqə. Reload in 5, misal üçün mən deyirəm 5 dəqiqə, ya da misal üçün 5 dəqiqə yox. Misal üçün 60 dəqiqə. Düz deyilmi? OK basıram. Deməli mən işləyirəm. Nəsə mən əvvəlcədən bilirəm ki, mən nəsə eləyə bilərəm. İlk dəfə bunu eləyirəmsə nəsə də bir problem ola bilər. Mən əvvəlcədən bilirəm ki, mən nəsə düz eləməsəm bağlantı kəsilə bilər. Mən ona görə routerda yazıram ki, orada qeyd eləyirəm ki, mən işlədiyim yerdə mən nəyisə düz eləməsəm bağlantı kəsilsə mən biləcəm ki, router onsuz da mən qeyd etdiyim vaxtdan sonra avtomatik özünə Perzagorskiyə eləyəcək. Qoyuram məsələn 1 saat, yarım saat da işləyirəm. Nəyisə düz eləmədim, bağlantı kəsildi. Eybi yoxdur. Yarımca saat gözləyirəm, router özü-özünə Perzagorskiyə gedir və həmin bağlantı məndə bərpa olunur. Mən yəni də qoşuluram, başlayıram işləməyə. Vəssalam. Amma bu belə bir gözəl bir komandadır yəni. Məncə daha burada bir şey qalmadı. Təşəkkür edirəm sizə. Sağ olun.